Dinova Latifə Bala Sultan qızı. Abşeron rayonunun Hökməli kəndində yaşamışam 2016-15-ci ilin yarısına qədər. Ondan sonra az yaşlı qızım Hənəfiyeva yeganə ilə yaşadığımız evi 6-cı sinifin yarısından, deməli 2014-cü ilin yanvar ayından evimiz satılıb, az yaşlı qızımı, deməli, Manafobeylər, Xətai rayonunda yaşayan Manafobeylər, bir Əlixanov Elşən təhrikləyib, ikisi birləşib, gəlib bu məktəbdən oğurlayıblar onu. Oğurlayıb, aparandan sonra, 12 saatdan sonra polis vasitəsilə tapmışam onu. Tapandan sonra Manafobeylər mənə bildirib ki, sən mənə 6000 manat pul verəcəksən. Verməyən əks təqdirdə sənin bu 11 yaş yarım, 6-cı sinifin yarısında oxuyan qızın küçələrdə qalacaq, məktəb üzü görməyəcək. Hansı direktor? Direktor düşməsə mən içəri gedəcəm. Görüm, direktor niyə görə cavab verir? Təhsil şöbəsinə müraciət eləmişəm, cavab verir. Xanım, sizin də şəxsi marağınız var ki, o Hənifəyeva yeganəni şəxsi işləyib bu məktəbdə saxlayırsınız. Direktor niyə çıxmır kamera qarşısına? Məktəbə gedirsən, bu gündür. Səhiyyəyə gedirsən, bu gündür. Deyə gedəm, bu məktəb direktoru özünü nə sayır, prezident sayır? Mən sizə deyəm ki, prezident bu məktəb direktoru, mən çatdım, prezident yoxsa yox. Yox, prezident isə deyin, prezidenti bizə çıx gedək. Qardaş, girək ki, qapaqçıqdır, girməliyik də, qardaş, gəl bura, girməliyik. Çıxsın, göstərsin. Bu məktəb direktoru prezidentdir, yoxsa prezidentə saatdan atırsın. Sən niyə bağlısın? Yenirsən, mən uşağımı sinif çıxardım. Mən uşağımı əlini çəkmirəm, uşağımı sinif çıxardım. Ayoq, bu məktəb direktoru prezident orada oturub düşməsən, ha? Prezident bu! Uşağın sinif şübrə! Ayşe! Prezident o! Uşağın sinif şübrə! Bir dəyə, ha? Uşağın əlim qaldı! Ama bizim əlimizdə çəkiliş var ki, uşaqlar deyir ki, 20 manatda pul yığılmır. Uşaqlar deyir, bu günləri həyatda hamısı uşaqlar deyir ki, 20 manatda pul yığılmır. Məlimlər günlə, ona da cavab verəsiniz. Ona da cavab verəsiniz. Təhsil nazirinə aparıb qoyacaq o materiyalı. Prezident aparıb qoyacaq. Gəl, bu məktəbi direktoru prezident yoxsa nazirdir? İli bir yerdən gəlmir. Mən qoymayacaq. O yerində görürüm, bayazan bacanda var. Var olacaq. Amma baxır hər də başdan yığır. Daha başdan yığır. Baxsan. Nazirliklərdə. Arxanım, bu şahit yox. Nazirliklərdə yox. Biz özəmizə lazım olur. Məktəbdə oxumalı. Hal-hazırda Kanal 13 olaraq biz Abşeron rayon bir sayılı tam orta məktəbin qarşısındayıq. 5 gün öncə Abşeron rayon təhsil şöbəsinə müraciət etdik ki, bizə rəsmi şəkildə vətəndaşın, yəni şagirdin məktəbdən yayılması ilə bağlı, nəyə görə, hansı səbəblərə görə yayılması ilə bağlı izahat versin. Amma 5 gün keçməsinə baxmayaraq Abşeron rayon təhsil şöbəsi bu informasiyanı verməkdən yayındı. Bugün isə Abşeron rayon bir sayılı orta məktəbin qarşısındayıq və 20 dəqiqədən çoxdur ki, gözləyirik ki, məktəb direktoru gəlib informasiya verək ya və yaxud da mavini. Ancaq buna baxmayaraq nə məktəb direktoru, nə mavini bizə informasiya verməkdən yayınır və qaçır.